o instinktiv olaraq hiss edir ki, bu məndən güclüdür yoxsa zəifdir. Hər hansı bir qorxu yaşandığı zaman, hər hansı bir narahatlıq yaşandığı zaman reptil beyin insanı donma mövqeyinə aparır. Qorxular hər zaman var. Bir coachla irəliləmək və yaxud da ki, fərdi özün irəliləmək. Sən özün irəlilədiyin zaman yolculuq biraz uzun çəkə bilir. Qorxular yaranır, problemlər yaranır. Onların çox da fərqinə varmırsan, o ideyanın artıq reallığa çevrilməsini istəyirsən, o ideyanın real olmasına hazır olan düşüncə səviyyəsinə malik olmaq lazımdır. Lazım olan addımları daha motivasiyalı bir şəkildə atmış olur. Ona 10 sual podkastının növbəti buraxılışında hər birinizi xoş gördük. Bugünkü qonağımız beynəlxalq dərəcəli coach, eyni zamanda trener Sənan Həsənovdur. Salamlar. Xoş gördük sizi. Xoş gördük. Təşəkkür edirəm dəvətiniz üçün də, podkastda iştirakla bağlı mənim üçün də çox xoşdur. İnşallah düşünürəm ki, dinləyicilər üçün də maraqlı bir podkast olacaq bu günlər. Maraqlı, eyni zamanda faydalı bir podkast. Çünki coaching elə bir mövzudur ki, deyərdim ki, hər kəs üçün burada götürüləsi mövzular var. İstər yəni uşağından, yeniyetməsindən tutmur, ta yaş məhdudiyyətdə yoxdur. Hər bir kəsin hədəfləri var və insanlar bu hədəflərinə nail olmaq istəyirlər, çatmaq istəyirlər, sürətli şəkildə nail olmaq istəyirlər. Amma təəssüf ki, bəzi hallarda bunun qarşısı kəsilir və yaxud da hər hansı bir yayınmalar olur, ertələnmələr olur. Mən istərdim mövzulara baş vurmamışdan öncə coaching nədir? Bunu danışaq. Çünki biz işin içindəyik və elə bilirik ki, insanlar bunu bilir, amma insanlarla ünsiyyətdə olan zaman görürük ki, ümumiyyətlə coach nədir bunu bilmirlər. Doğru. Bəzən hətta trenerlə səhv salırlar. İngiliscə coach səsi var, trener səsi. Buyurun. Doğrudur. Çox razıyam bu yanaşma ilə. Həqiqətən də bir çox insanlar koçluğu sanki bir məsləhət verən, bir yol göstərən bir şəxs olaraq qəbul edirlər. Amma əslində isə koçluq tamam fərqli bir istiqamətdir. Yəni coach hər hansı bir yol göstərmir, hər hansı bir istiqamət vermir, məsləhət vermir. Coachun mövqeyi daha çox bir mühit olmaqdır. Yəni hər hansı bir şəxs üçün gəlib coachun mühitində düşünmək daha rahat olur. Ümumiyyətlə, insan düşündüyü zaman öz-özünə də düşünə bilər. Yəni, özü də oturub hər hansı bir məsələləri özündə analiz edə bilər, dəyərləndirə bilər. Sadəcə olaraq insan beyni elə qurulub ki, insan beyni onun üçün narahat olan mövzularda daxil olmaq istəmir ümumiyyətlə o mövzulara. O mövzularda düşünmək belə istəmir. Yəni, biraz nisbətən tənbəl bir beynimiz var. Ona görə bir şəxsin mühitində, özəlliklə peşəkar bir şəxsin, bir coachun mühitində insan daha rahat düşünə bilir. Daha rahat özünün məsələn vacib olan mövzuları dəyərləndirə bilir və coach digər bir düşüncə olduğuna görə, fərqli bir düşüncə və dərin dinləmə bacarığı olduğuna görə coach dinləyərkən güclü suallar verə bilir. Yəni həmin insanın paylaşdığı mövzudan, danışdığı məsələlərdən ciddi bir, dəyərli bir, vacib bir suallar verə bilir ki, o suallar sayəsində insan özünü bir növ dərk edir, özü üçün dəyərli bir araşdırmalar aparılmış olur. Psixologiya sahəsindən çox yaxın istiqamətdir. Fərqlilik ondan ibarətdir ki, psixoloqlar adətən hər hansı bir travmalarla, hər hansı bir fobiyalarla və s. çalışır. Yəni, keçmişdə olan, yaranmış hər hansı bir məsələlərlə çalışır. Coach isə daha çox bugün və gələcəyə fokuslanır. Yəni, nə etmək istəyirsən, bu var. Bu hər hansı bir vəziyyət, hər hansı bir hal artıq mövcuddur. Yəni biz daha çox gələcəyə doğru suallar veririk ki, bunu necə dəyərləndirmək istəyirsən, necə dəyişmək istəyirsən, hansı formada irəliləmək istəyirsən bununla bağlı daha çox ora yönəlik bir istiqamətdir. Qeyd elədiniz ki, beynimiz tənbəldir. Bunun yəqin ki, bir səbəbi var. Yəqin ki, bu da bir əsası var. Necə düşünürsünüz? Əlbəttə, onun əsası ondan ibarətdir ki, məsələn, insan beyni ümumiyyətlə 3 hissədən ibarətdir. Əsas, belə deyək, evolyusiya dönəmində, inkişaf dönəmində yaranmış 3 bir istiqamət var. Onun demək, reptil beyindir, limbik sistemdir və neokorteks, yeni yaranmış, bu nisbətən yenidir, son 150 milyon il civarında formalaşmış bir beyin mexanizmidir ki, bu beyin mexanizmi daha çox vizyon, yeni yaradıcılıq, bu mexanizmlərə cavabdehdir. Reptil beynin 3 funksiyası var cəmi. Yəni bu ya hücum etmək, yəni instinktiv olan bir prosesdir və çox qoruyucu bir beyin mexanizmidir. Yəni reptil beynin funksiyası
bədənimizi hər hansı bir problemlərdən, maneələrdən, təhlükələrdən qorumaqdır. Limbik sistemin oluşması ilə bizim bağlılıqlar yaranmağa başlayıb. Yəni insanlar münasibətlərin, emosiyaların, duyğuların oluşması məhz limbik sistem sayəsində formalaşıb. Neokorteksdə isə vizyon oluşmağa başlayıb. Yəni bu günləri çox maraqlı bir quruluşa malikdir məsələn dünyamızda ki, o beyin sistemlərinin hamısı eyni anda mövcuddur. Yəni bugünkü dünyamızda reptil beyin mexanizminə malik olan canlılar mövcuddur. Məsələn, ilanlar, kərtənkələlər, timsahlar və s. bunlar bu canlılar reptil beyin mexanizminə malikdirlər. Yəni onlarda misal üçün hər hansı bir ilan bir qarşısında bir obyekt gördüyü zaman onun necə olacaq, nətər olacaq, ona bir emosiya düşünüm, yəni nəsə bir empatiya göstərmə, elə bir duyğular yoxdur. Yəni onun reaksiyası odur ki, o instinktiv olaraq hiss edir ki, bu məndən güclüdür yoxsa zəifdir. Əgər məndən güclüdürsə, qaçmağı seçir. Əgər məndən zəifdirsə, hücum edir. Və yaxud da ki, əgər qeyri-müəyyənlik varsa, bilmir görəsən güclüdür, zəifdir, tam olaraq instinktiv olaraq anlamırsa, onda donma mövqeyini seçir. Və donub qalır, bir anlıq məsələn gözləyir və o instinktlər artıq aydınlaşanda hərəkətə keçir. Digər canlılar var ki, məsələn itlər, atlar, pişiklər və s. bu kimi canlılar var ki, onlarda nisbətən limbik sistem də oluşmağa başlayır ki, o da onların məsələn o emosiyalar, məsələn o atlarda və s. sadiqlik, yəni o duyğu, öz sahibini tanımaq, ona qarşı bir belə deyək, bir sevgisinin olması və yaxud da öz balalarına qarşı və s. olması, bu artıq müəyyən bir emosional elementlərin də oluşmasını gətirib çıxardır. Amma insan təbii ki, biraz daha təkmil və mükəmməl bir mexanizm olaraq insanda neokorteks. Amma məsələn deyək ki, o canlılarda, deyək atlarda bir şeylər, onlar sabahı düşünmürlər ki, görəsən 5 gün sonra nə olacaq, 5 il sonra nə olacaq, belə şeylər mövcud deyil. Çünki onlarda proyeksiya imkanları, yəni neokorteksin verdiyi o imkanlar yoxdur. Amma insanda o imkan var beyin mexanizmində və bunun sayəsində insan planlaya bilir. Ki, misal üçün, sabah mənim günüm necə olacaq? 5 il sonra mən özümü harda görürəm? Bir vizuallaşdırma funksiyası yaranır. Yəni insanın mövcud olan bir vizuallaşdırma funksiyası var ki, o vizuallaşma funksiyası sayəsində yaradıcılıq oluşur. Ki, misal üçün, insan nələrisə yarada bilər. Bir obraz düşünür, bir obyekt düşünür, bir biznes düşünür, bir ideya düşünür və bir müddət sonra o ideya materiallaşır. Yəni dünyaya, həyata keçmiş olur. Və iş orasında da o tənbəllik mövzusuna qayıtsaq, tənbəllik bizim reptil beyinə xas olan bir xüsusiyyətdir ki, hər hansı bir qorxu yaşandığı zaman, hər hansı bir narahatlıq yaşandığı zaman reptil beyin insanı donma mövqeyinə aparır ki, heç bir hərəkət eləməsin, dayansın, dursun, davranış etməsin də, belə hərəkət etməsin. Və nəticədə bu da yekunda bir tənbəllik adlanmış olur. Amma əslində tənbəllik başqa adı ilə bu bizim beynimizin, bizim bədənimizi qoruma funksiyasıdır. Ki, hər hansı bir qorxular var, o qorxulardan çəkindirən bir mexanizmdir. Əslində bu günləri podkastımızda da bu barədə geniş danışacağıq. Çünki hər hansı təxirə salmaq və işləri nəsə icra etməmək, yarıda qoymaq, eyni zamanda heç nə etməmək, bunlar hamısı qorxulardan irəli gələn mexanizmlərdir ki, onları araşdırsa insan çox ciddi şəkildə istənilən mövzuda irəliləyə bilər. Çox maraqlı mövzulara toxundunuz. Elə podkastın bura qədər, bu hissəyə qədər olan hissəsinə baxsalar, məncə çox şey götürmüş olar və bunları əslində bir qədər də adam düşünsə, analiz eləsə, çox fayda götürmüş olar. Deməli, 3 hissə dediniz də, bunun zamanlaması deyək, varmı? Yəni birinci hansısa proses başlayanda bu baş verir, ikinci bu baş verir, üçüncü artıq vizyon olur. Tamam. Yoxsa necədir məsələn? Mütləq var. Yəni belə deyək, bir ardıcıllıq var, bir sistem var beynin işləmə mexanizmində və o sistem məsələn daha rahat izləyicilərimiz daha rahat başa düşməsi üçün və daha rahat izah etmək üçün belə bir paralel gətirmək istəyərdim. Misal üçün var deyək ki, baba var, ata var və övlad var da, belə deyək 3 kateqoriyaya bölsək. Adətən bir vacib qərar verəndə
o qərarla bağlı bir məsləhətləşmə edirsən də ki, daha yaşlı kimdirsə, daha təcrübəli kimdirsə, o adama gedib deyirsən ki, məsələn, bu məsələ ilə bağlı belə bir şey var, onu istəyirəm səndən məsləhət. Sən bəlkə yaşamısan, təcrübəndə olub, nəsə bununla bağlı bir şeylərlə rastlaşmısan. Və bir növ ötürülür informasiya ora, daha yaşlı bir struktura və onun məsləhətləri, yol göstərməsi, istiqamətləri bizim qərarlarımıza müəyyən qədər təsir edir. Beyində də eyni mexanizmdir. Neokorteks yeni bir strukturdur, gənc bir strukturdur. Limbik sistem də ona nisbətən daha əskidir, ancaq reptil beyinə nisbətdə daha gəncdir. Ən qədim mexanizm reptil beyindir. Ona görə hər hansı bir qorxu halı yaşandığı zaman, bu qorxu da, yəni məsələn, qədim insanlarda qorxu o idi ki, bir pələng, bir şir gələ bilərdi, o qorxu yaradırdı və ondan müdafiə olunmaq üçün adama bir güc gəlirdi, reptil beyin çalışırdı, bədənə enerji ötürürdü, müəyyən bir hormonları generasiya eləyib ötürürdü ora ki, insan qaça bilsin, o yerdən uzaqlaşa bilsin. Və yaxud da bir yanğın, indiki zamanda da biz onu yaşayırıq. Yəni reptil beynin işə düşmə mexanizmi odur ki, təsəvvür edin ki, Allah göstərməsin, bir yanğın baş verir. O yanğında reptil beyin işə düşür, bədənin müdafiə mövqeyini formalaşdırır və adam başlayır oradan məsələn ya söndürür, ya hücum edir, yəni ya söndürməyə çalışır, ya da ki evdən qaçıb çıxmağa çalışır ki, yanmasın da o şeyin içərisində. Görür ki, artıq gecdir, qaçmaq yolunu seçir. Və bəzi hallarda da qeyri-müəyyənlik və qorxu həddi çox yüksək olanda donma mexanizmi də yarana bilir bəzi insanlarda. Və burada yəni sistem belə çalışır ki, qorxu qeyri-müəyyəndirsə insan üçün hər zaman qərar vermə ötürülür reptil beyinə və ya donma, ya qaçma, ya hücum funksiyasını yaratmış olur. Orada biz beynin digər elementlərini, digər hissələrini işə sala bilərik. Biz üçün bilinçli olaraq, yəni insan bilinçli bir varlıq olduğuna görə biz digər sistemləri işə sala bilərik. Məsələn, neokorteksi işə sala bilərik. Təsəvvür edin ki, məsələn, bir sual yarana bilər ki, deyəlim ki, bir nümunə üzərində də deyək ki, hər hansı bir şəxs idmanla məşğul olur, gedir bir ay məşğul olur, sonra təzədən yəni dayandırır, getmir, arxasınca getmir də o işin. Onun arxasında bir qorxu var ki, uğur qorxusu və yaxud da uğursuzluq qorxusu. Onlar hər ikisi qorxu yarada bilir. Yəni uğurlu olaram birdən fərqli hər hansı bir nəsə problemlər yaranar, bir məsələlər yaranar və yaxud da ki, uğursuz olaram, bu da mənim üçün bir problem yaradar və bu yanaşma bir qorxu oluşturur. Və o qorxu mexanizmi reptil beyni işə salır, deyir ki, heç nə eləmə, yəni getmə, dayan, dur da, yəni hərəkət eləmə. Ancaq biz o zaman beynimizin digər mexanizmlərini işə sala bilərik, neokorteksi işə salırıq. Mən bunun nəticəsində nə əldə edəcəm? O durmaq, dayanmaq yaxşı bir prosesdir. Yəni zaten qorxu bir problem yarandığı zaman durub dayanmaq lazımdır, bir anlıq. Amma o durğunluğun uzun zamana keçməsi artıq o biraz xroniki bir hal almış olur. Yəni onun qarşısını almaq üçün neokorteksi işə salırıq və vizuallaşdırmağa başlayırıq. Məsələn, bu belə mərhələlərdə koçlarla çalışmaq da çox faydalıdır. Çünki koç neokorteksi işlətmək üçün suallar verir. O sual mexanizmləri, məsələn, indi neurolingvistik proqramlaşdırma deyə bir sahə var və onun özəlliyi odur ki, bizim kommunikasiyamız, dediyimiz sözlər beynin müxtəlif sahələrinə çalışa bilir. Məsələn, bir insana təsəvvür et ki, ilə başlayan hər hansı bir şey deyirsənsə, demək ki, onun vizuallaşdırma, neokorteksi sən xitab edirsən. Və neokorteksdə avtomatik olaraq vizuallaşma yaranır. Təsəvvür et ki, sən idmanla məşğul oldun və mükəmməl bir nəticə əldə etdin. Bu nəticəni necə təsəvvür edirsən, necə görürsən? Və orada səs tonu da önəmlidir. Yəni səs tonunu da uyğunlaşdırmaq lazımdır ki, bunu indi bu dəqiqə təsəvvür et ki formasında yox, təsəvvür et ki. Yəni səs tonu da beynin müəyyən strukturlarına təsir etmə gücündən bir növ o ifadəni daha da gücləndirmiş olur. Və nəticədə insan o obrazı təsəvvür etməyə başlayır, yaratmağa başlayır beynində. Və o obraz qorxunu aradan qaldırır. Çünki artıq qeyri-müəyyənlik yoxdur. Artıq qarşı tərəf
nəyi əldə etmək istədiyini, harda olmaq istədiyini və necə olmaq istədiyini yarada bilir, hədəfi görə bilir. Bu hədəfi görəndə avtomatik olaraq ona artıq bir növ reptil beynə bir rahatlıq gedir. Deyir ki, okey, qorxu yoxdur, problem yoxdur, çətinlik yoxdur, uğurumuz budur. Uğurda məni qorxudan nədir? Yəni bu sualla o qorxunun üzərinə getmək lazımdır. Və əslində bu heç də belə deyil. Nəticəsinə gəlir beyin və görür ki, əslində qorxuya ehtiyac yoxdur. Mən bunu necə bir disiplinli şəkildə irəlilədə bilərəm? O zaman elə bir daxili motivasiya yaranır ki, o motivasiya artıq sistemi oluşturur. Yəni insan başlayır ardıcıl olaraq, davamlı olaraq bununla məşğul olub öz vizyonuna, öz hədəfinə doğru irəliləmiş olur. Sistemi dediniz olur. Yəni necə baş verir? Belə düşünürəm ki, qorxu var. İstənilən halda qorxu yox olmur yəqin ki. Sadəcə olaraq biz fokuslanmanı qorxudan keçiririk uğurumuza. Təsəvvür etdiyimiz uğurumuza və onu vizuallaşdırırıq. Həm fokus dəyişir, həm də ki, o qorxunu yaradan səbəblər aradan qalxır. Yəni insan anlaya bilir. Məsələn, bilmək və anlamaq ayrı-ayrı anlayışlardır. Yəni sən bilə bilərsən ki, məsələn, mənə idmanla məşğul olmaq faydalıdır, mənə bunu etmək lazımdır, mənə bunu bu biznesi və yaxud da bu işi qurmaq vacibdir, lazımdır. Amma bu bilici səviyyəsində olan bir mexanizm. Bir də var ki, sən onu anlayırsan. Nə üçün etdiyini, nə üçün sənə vacib olduğunu, bunun səbəblərini, onu etdiyin zaman nə olacağını, bütün bunları anladığın zaman sənin hərəkət trayektoriyan dəyişir, hərəkət sürətin dəyişir, yanaşmaların dəyişir. O baxımdan çox vacibdir. Siz deyirsiniz, mən konkret realda təsəvvürümə gətirirəm. Misal üçün, mənə lazımdır, misal üçün deyirəm ki, bədən çəkimi formaya salmaq, fit olmaq. Bunun üçün hər hansı qorxular var beynimdə. Bu ola bilər, məsələn, gündəlik məşq eləmək üçün vaxt çatdırmaq olsun, bu ola bilər idmandan sonrakı yorğunluq qorxusu olsun və s. bu kimi qorxular var. Amma vizuallaşdıranda insan ki, bu artıq idman eləmişəm, 6 ay keçib, fit bədən var, daha özümü sağlam hiss edirəm, formada hiss edirəm. Təbii ki, artıq istəklər, müsbətlər o daha üstələyir belə deyək və insan bir növ qorxusuna qalib gəlmiş olur. Və qeyd elədiniz ki, bir müddət sonra insan artıq sistemləşdirməyə başlayır işlərini. Bir növ qorxunu fokusdan çıxardır, qalib gəlir, qorxuya qarşı gedir. Çox önəmli mövzulardır. Hər kəsin mən deyərdim rastlaşdığı mövzulardır. Burada məndə həmişə belə bir sual var. Bəzən ola bilər ki, insanlar uğur qazanıblar, amma coaching xidmətindən istifadə eləmirlər, sırf özləri necəsə qalib gəlirlər. Bu nə deməkdir? Bu onların güclü psixoloji durumlarından mı xəbər verir? Bu insanlarda necə baş verir? Yəni yoxsa hər hansı bir çarəsizlik durumundan mı onlar qorxularına qalib gəlirlər? Çünki düşünürəm mümkün deyil ki, hər hansı bir yol olsun, uğura gedən yol olsun və orada qorxular olmasın. Təbii. Bu necə baş verir? Əslində qorxular hər zaman var və bu normal bir haldır, normal bir hadisədir. Çünki biz bir yol gedirik. Yəni insan dayandığı zaman, durduğu zaman, heç bir şey etmədiyi zaman nələrsə, onda belə yəni geriyə doğru gedir ki, irəli getmir də. Ancaq burada önəmli olan nədir? Misal üçün bir coachla irəliləmək və yaxud da ki, fərdi özün irəliləmək. Orada fərqlilik ondan ibarətdir ki, sən özün irəlilədiyin zaman bu yolculuq biraz uzun çəkə bilir. Yəni sən bir şeyləri edirsən, hər hansı bir qorxular yaranır, problemlər yaranır, onların çox da fərqinə varmırsan və sonra yavaş-yavaş onları dərk etməyə başlayırsan və bu zaman alır. Məsələn, bəzən olur ki, 1 il, 2 il sən bir hədəfə doğru irəliləyirsən, o hədəfə sənə 2 il, 3 il vaxt lazım olur, gəlib çatasan. Bir proyekt reallaşdırmaq istəyirsən, hər hansı bir layihəni, hər hansı bir işi, hər hansı bir ideyanı reallaşdırmaq istəyirsə bir insan, onların o ideyanın artıq reallığa çevrilməsini istəyirsə, o ideyanın real olmasına hazır olan düşüncə səviyyəsinə malik olmaq lazımdır. O düşüncə səviyyəsi oluşduğu anda o nəticə zaten həyata keçmiş olur, avtomatik olur. Necə dediniz onu bir qədər də? Yəni, məsələn, bax, siz indi bu podkast layihəsini hazırlamısınız, formalaşdırmısınız. Bu podkast layihəsi bəlkə 5 il bundan əvvəl də ola bilərdi, 3 il bundan əvvəl də ola bilərdi, amma
bu gün oldu. Məsələn, müəyyən bir dönəm bundan əvvəl, bəlkə 3 ay əvvəl, 5 ay əvvəl bu reallaşdı. Çünki bu layihəni reallaşdırmaq üçün bir düşüncə səviyyəsi oluşması lazım idi. Ki o düşüncə səviyyəsi oluşdu və onun nəticəsində o mühit yaranmağa başladı. Bir mühit yarandı, obyekt yarandı, avadanlıqlar alındı və s. və bunlar reallaşmış oldu. Və bu hər zaman bir dəyərə bağlıdır, bir önəmə bağlıdır. İnsan içində bir qərar verir, bir şeyləri istəyir və bu dəyər heç də birbaşa məsələn o işlə bağlı olmaya bilər. Məsələn, bəlkə də özünü reallaşdırmaq, bəlkə də özünün hansısa bir yeni bilgilər əldə etmək, yeni insanlarla tanış olmaq, hər hansı bir mövzu dəyərə çevrilir. Və insan o dəyəri reallaşdırmaq üçün, o dəyəri həyatında yaşamaq üçün o lazım olan addımları avtomatik olaraq atmış olur. Daha motivasiyalı bir şəkildə atmış olur. Bəxtləri çox yaxşı bir məqama toxundunuz. Dediniz ki, misal üçün vaxtım yoxdur onu etməyə. Amma podkastda ki vaxt var. Əgər fitnessə vaxt yoxdursa, idmana vaxt yoxdursa, buna vaxt varsa, demək ki bu bundan daha dəyərlidir, daha önəmlidir. Və vaxtım yoxdurunu psixoloji dilə çevirsək, bu deməkdir ki, o mənim üçün hələ də vacib deyil. Və yaxud da onun vacibliyini hələ mən o dərəcədə dərk etmirəm ki, o dərəcədə fərqinə varmıram ki, mən zamanımı ayırım ya gedim onunla məşğul olum. Yəni tərcüməsi bu formadadır. Bəli. Ona görə o hər hansı bir bizim istədiyimiz, bizim üçün vacib olan sahədə bir dəyər yaratmaq üçün onu o dəyəri araşdırmaq lazımdır. Ki, ümumiyyətlə bu nə üçün mənə vacibdir? Bunu etdiyim zaman nə əldə etmiş olacam? Bu mənim həyatımın hansı hissəsinə təsir edəcək? Daha kimlərə təsir edəcək mənim həyatımda? Yəni bir ekoloji da bir mühit olmaq. Bunu mən öz həyatımda məsələn hansı formada dəstəkləyə bilərəm? Kimlər bunu dəstəkləyə bilər? Yəni bu koçluq sualları ilə insan bunu bir dərin araşdırma etmiş olur. Və o dəyəri müəyyən edəndə davranış anında dəyişə bilir. Mənim bir çox yaxşı maraqlı məqam, hekayə yadımdadır. Demək, bir nəfər var idi, taksidə gedirdim və həmin şəxs siqaret asılılığından məhrum olmuşdu bir günün içərisində. Və mövzu siqaretdən düşdü və dedi ki, mən bir gün içərisində imtina elədim və indiyənə kimi artıq 2 ildir, 3 ildir çəkmirəm siqareti. Mənə maraqlı oldu. Dedim, bəs necə oldu sən bir anlıq belə qərar verdin və həll etdin. Deyir, bir gün evə gələndə qızım gəldi, qaçdı mənə doğru və dedi ki, ata mən səni qucaqlamaq istəyirəm, ancaq səndən siqaret iyi gəlir, mən onu şey edə bilmirəm də, yəni çox pis iyi gəlir səndən. Deyir, mən həmin anda qərar verdim, dedim ki, mən bir də o siqaretə yaxınlaşmaram ki, o nədir ki, ona görə mənim qızım məni qucaqlaya bilmir. Nə baş verdi? Orada ciddi bir dəyər oluşdu. Yəni o qızının onu qucaqlaması o qədər böyük bir dəyər oldu onun üçün ki, yəni o siqaret asılılığı, ona olan o bağladığı hər hansı bir daxili problemlər, məsələlər o qədər cılızlaşdı ki, balacalaşdı ki, onlar əhəmiyyətsiz qaldı və insan qərar verdi və addımını, bir vərdişini, illərlə formalaşmış bir vərdişi tam anında dəyişmiş oldu. Ona görə hər hansı bir vərdişləri həm formalaşdırmaq üçün, həm bəlkə də negativ bir yanlış vərdişlər varsa, onlardan uzaqlaşmaq üçün onların əvəzində əldə etdiyin dəyəri, məsələn, o olmayanda əldə etdiyin dəyəri və yaxud da o olanda əldə etdiyin dəyəri dərindən anlamaq lazımdır, başa düşmək lazımdır ki, bu mənə hansı dəyəri yaşadır, hansı önəmi yaşadır. Və burada neokorteks çox bizim köməyimizə gəlir. Çünki məhz neokorteks sayəsində biz vizuallaşdıra bilirik, o obrazı yarada bilirik, o dəyəri oluşdura bilirik. O oluşduğu anda bir növ ümumiyyətlə arzuların, məqsədlərin reallaşmasına kömək edən ən vacib mexanizmlərdən biri məhz o vizuallaşdırma mexanizmidir. Vizuallaşdırma sadəcə ancaq vizuallaşdırma olaraq çalışmır. Ora biz limbik sistemi də qoşmalıyıq. Beynimizin limbik sistemi mexanizmini mən orada olanda özümü necə hiss edirəm? Məsələn, deyək ki, çəki atma mövzusuna gəlsək, deyək ki, adam deyir ki, məsələn, mən 100 kiloyam, olmaq istəyirəm 80 kilo. 80 kiloqram çəkiyə gələndə nələri hiss edəcəm? Özümü necə hiss edəcəm? Həmin o duyğunu adam tutanda, o duyğu, o özü bir növ bir
emosiya yaradır. O duyğu o qədər güclü olur ki, onu insanı o hədəfinə doğru irəlilətmiş olur. Yəni ardıcıllıq olaraq bax bu mexanizm, yəni beyin mexanizmlərini anlayanda işləmək də rahat olur, bilmək də. Yəni insan qeyd etdiyimiz kimi biri var bilmək, bir də var anlamaq. Anlamaq məsələn o çakral mexanizmdə ən yuxarı çakrada yerləşir. Ən yuxarı çakra bizim anlama funksiyasını yerinə yetirir və insan anladığı zaman irəliləməsi dəyişir, addımları dəyişir, hərəkətləri dəyişir, daha faydalı nəticələr, daha effektiv nəticələr əldə etmiş olur. Çox maraqlı və mən özüm üçün bir qayda müəyyən etmişəm ki, insanın beyni sadə şəkildə belə deyim çalışırsa, onun uğurları da birbaşa onunla əlaqəli olur. Və düşünürəm ki, hər bir coachun da öz beyni sadə şəkildə işləməlidir və coach etdiyi şəxsə də istər hədəfləri ilə bağlı, mövzuları ilə bağlı bir sadələşdirməlidir, bir aydınlaşdırmalıdır. İndi istəyirəm ki, bu danışdıqlarınızı ən sadə, hətta bu uşaqların başa düşəcəyi dildə bir növ sıralayaq. Necə baş verir? Misal üçün, hər hansı bir istək sözü var, istək, həvəs. Bu işin hansı tərəfindədir? Dəyərin yaranması hansı tərəfindədir? Məsələn, bir insan istəyir ki, çəkisi azalsın. Daha sonra nə baş verir? Vizuallaşdırır onu, yoxsa onun üçün bir dəyər formalaşmalıdır, sonra vizuallaşdırmalıdır? Çox yaxşı sualdır. Ümumiyyətlə, gəlin bir əvvəldən başlayaq. Mənim indi təhsil aldığım məktəbində Milton Eriksonun adı ilə bağlıdır. Erikson məktəbində mən koçluq təhsili almışam və indi hal-hazırda da koçluq təlimləri veririk başqa bir proqram çərçivəsində. Beynəlxalq akkreditasiyalı təlimlər keçirik və Milton Eriksonun 5 prinsipi var və onlardan biri məhz bu mövzu barəsindədir və mən istəyərəm onu da dinləyicilərimizin diqqətinə çatdırım. Prinsip onu deyir ki, eyni zamanda bu prinsip NLP prinsiplərindən də biridir. Yəni, prinsip onu deyir ki, hər hansı bir insan, hər hansı bir şəxs bir şeyləri istəyirsə, demək ki, onun daxilində onu reallaşdırmaq üçün potensial var. Əgər potensial olmasa, bir insan dili çönüb deyə bilməz ki, mən bunu istəyirəm. Əgər o deyilirsə, demək ki, o bir növ dil bizim bədənimizə bağlıdır və bədənimizdə də daxilimizdə olan bir potensial, bizim duyğularımız da bədənimizdə yaşayır. Yəni, bədənimizdə də bir potensial var bir yerlərdə ki, o potensial o tətikləyir dilinizi, deyir ki, bəs bunu denən. Və insan bunu səsləndirir, bir istək səsləndirir. O istək səsləndirdiyi zaman bədənlə beyin bir-birinə bağlı olsa, beyin nə qədər də sistemimizi idarə etsə də, o xaotik idarə etmədə, çünki mühafizəkar bir idarə etmə mexanizmi var beynimizin. Yəni, müdafiə edir sistemi ki, qoy artıq hərəkət eləməsin, artıq davranışlar eləməsin, problem yarana bilər, sonra problemlə mən yenə də məşğul olacağam. Ona görə də yaxşısı budur, qoy hərəkətsizlik olsun. Yəni, default olaraq ora doğru yönəlib. Amma beynimizi biz idarə edə bilirik. Yəni, kənardan bizim bir şuuraltımız da var ki, o şuuraltı mexanizmi bir çox prosesləri gəlir. Çünki şuuraltı atır o istəyi formalaşdırır ki, yox, sən bunu etsən daha yaxşı olar və yaxud da bunu etmək maraqlıdır, yəni istək yaranır. O istək yaranandan sonra beyin başlayır, yəni onu belə deyək, etməməsi üçün, tənbəlliyi etməsi üçün başlayır o qorxu mexanizmlərini. Yəni məsələn, keçmişdən hər hansı bir problemləri, hər hansı bir məsələləri gətirir ki, o insan davranış eləməsin, hərəkət eləməsin ki, vaz keçsin bu istəyindən. Yəni maneələr yaradır bir süni şəkildə. Və o istək yarananda birincisi o prinsipi yada salmaq lazımdır ki, əgər bu istək məndə yaranıbsa, demək ki, bunu reallaşdırmaq üçün bir potensial var. Çünki biz canlılar olaraq, yəni ayrı bir varlıq deyilik də, məsələn, dünyadan, kainatdan ayrı bir mexanizm deyilik. Biz bu dünyanın, kainatın bir hissəsiyik. Çünki o istək yarananda da yəni sadəcə olaraq olmayan yerdən yaranmır. Bir formada bir proseslərin bir elementi olaraq yaranır, bir hissəsi olaraq yaranır. Çünki o istəyə uyğun sən insanlara rast gəlirsən, o istəyə uyğun vəziyyətlər yaranır insan həyatında. Yəni dünya bir növ o istəyə şəraiti də yaradır. Yəni
Kuantum nəzəriyyəsində, koçluq nəzəriyyəsində belə göstərilir ki, yəni bir istək yaranırsa, demək ki, bu istək bir yerlərdə artıq mövcuddur. Yəni düşüncə olaraq, bir vizualizasiya olaraq mövcuddur. Və sənin işin o mövcudluq reallığı ilə istəyini birləşdirməkdir. Və o arada da bizim bir beynimiz var ki, hansı ki bizə maneələr yaradır. Deyir ki, yəni eləmə də bunu. Yəni bu problem var, bu problem, bu qorxu var, bu şeylər var və bu maneələri qoyur o istəklə, istək reallığı ilə sənin o hal-hazırda yaranan o impulsun arasına qoyur. Və sən o bir növ onu yaşayırsan. Coach neyini? Coach səni onun üzərindən atlayır, o bariyerlərin üzərindən. Gedir o istəyi, deyir ki, gəl bunu sən təsəvvür et. Necə olacaq? Nə olacaq? Hansı duyğular, hansı bir növ o istəyi sənin üçün yaşadır. Ki sanki o artıq baş verib, yəni koçluq suallarından biridir. Təsəvvür et ki, sən artıq oradasan. Təsəvvür et ki, sən artıq bunu əldə etmisən. Özünü necə hiss edirsən, necə duyursan. O anda sənin üçün vacib olan nədir? O anda sənin üçün dəyərli olan nədir? Və bir növ elə bir bağ oluşturur ki, adam bir növ o bariyerlər avtomatik əvvəl o istək yarananda səndə bariyerlər belə böyük bir sərhəd kimi görsənirdisə, gözünün qarşısında o istəyə doğru, o istəyi vizuallaşdırma mexanizmini yaradanda o bariyerlər yavaş-yavaş başlayır kiçiltməyə, həcm olaraq balacalaşır və sən daha rahat bir növ o hədəfə doğru gedirsən. Və yaxud ki, suala geri qayıtsaq, yəni koçla irəliləmək və yaxud da fərdi irəliləməyin fərqi sadəcə zamandır. Yəni özün getdiyin zaman o bariyerləri bir-bir aşağı, onların üzərindən keçə-keçə 3 ilə gedəcəyin yolu koçla 1 ilə gedə bilərsən, 6 aya gedə bilərsən. Və bəzən də mən deyərdim ki, heç o maneəni insan görmür və ilişib qalır orada. Bəli. Və bəzən bir neçə müddət sonra deyir ki, mənim bir planım var idi, bir hədəfim var idi. Amma heç yaddan çıxdı qaldı, harda ilişdi qaldı, özü də bilmədi. Çünki o qorxusunu bəzən insan görmür, hiss eləmir, sadəcə elə uzaqlaşır, başqa layihəyə yönəlir. Doğrudur. Çox önəmli mövzulardır. Doğru. Bir кейsi ilə danışım. Demək, bu yaxınlarda bir neçə gün bundan öncə yaşadığımız bir məsələdir. Bir nəfər paylaşır, deyir ki, IT mütəxəssisdir, bu sahəni öyrənir, inkişaf elətdirir özünü. Deyir ki, bir layihəni başlayıram, yarım qoyuram, keçirəm ikinci layihəni, sonra üçüncü layihəni, sonra dördüncü. Deyir, belə-belə 5 dənə bu dəqiqə aktiv layihəm var. Heç birində bitirə bilmirəm də, yəni tamamlaya bilmirəm. Və bu onda çox ciddi bir stres yaradır. Əsəb, stres ki, niyə belə alınır, özünü günahlandırır və s. Amma söhbət nəticəsində, o araşdırma nəticəsində belə bir qənaətə gəldi ki, əslində bir növ anlamış oldu. Dedi ki, əslində bu normal bir şeydir. Mən bu layihələri sual yarandı ki, bu layihələri sən niyə başlamısan o zaman? Nədir sənin üçün dəyəri bunlara? Və geri bildirim verdi ki, əslində mən indi proqramlaşdırmanı öyrənirəm. Bu layihələri mən başlamışam ki, bir təcrübə olsun mənə. Və ona görə, məsələn, fərqli кейslərə baxıram, fərqli layihələri edirəm. Və bu əslində normal bir şeydir. Yəni belə də olması lazımdır. Yəni insanda bir növ elə bir rahatlıq yarandı. Fərqinə var. Yəni fərqinə vardı ki, əslində mən bu layihələri yarım qoymağımda heç bir problem yoxdur. Çünki bu layihələr mənim üçün strateji bir layihələr deyil. Bu mənim üçün təcrübə layihələridir. Və mən bunu bu sahədə, proqramlaşdırma sahəsində bilgilərimi artırmaq üçün edirəm. Və bunların yarım qalmasında da heç bir problem yoxdur. Yəni bu elə bir emosional rahatlıq yaratdı ki, bu eyni zamanda o layihələri tamamlamasına da şərait yaradır. Ki götürür birini tamamlayır, yəni bunu öyrəndim, tamam, bitirdim. İkincini eləyir, tamamlayır, bunu da öyrəndim. Yəni bir növ onların icrasında ona bir enerji yaradır. Çünki o emosional o asılılıq yaranında ki, niyə bu olmur, niyə bunlar tamamlanmır, o onu donma vəziyyətinə gətirib çıxardır və donma vəziyyəti də o işləri yarım qoymasını gətirib çıxardır. Ancaq anlayanda vəziyyət dəyişir. Anlayanda artıq qorxular aradan qalxır və insan bir-bir başlayır layihələri icra edib tamamlamağa. Mövzular o qədər genişdir ki, əslində qalsa beynində hər biri haqqında suallar yaranır. Düşünürəm ki, biz bir daha görüşüb yenə podkast çəkməliyik və hər kəsi düşündürən mövzulardır. Məsələn,
bəzən insan bir layihədə çox uğurlu olur, amma digər layihələr aksayır və yaxud da təəssüf olsun ki, bəzilərində elə müxtəlif layihələrdə bu mənfi məsələlər olur. Bir məsələ yadıma düşdü. Bir qatar illərlə bir yerdə qalır. Uşaqlar keçirlər yanından, oynayırlar, heç ona fikir də vermirlər. Bir müddət sonra, uzun illərdən sonra qatar hərəkət etməyə başlayır. Bütün uşaqlar ona daş atmağa başlayırlar. Sanki uşaqlar burada beyin əvəzidir. Ona görə deyirlər, hərəkət edən qatarı daşlayırlar. Yəni sanki beyin gözləyir ki, biz hərəkətə keçən zaman xoşu gəlmir. Nəysə sanki o komfort zonadan bir növ çıxır və bu ona xoş deyil. Hər bir komfort zonadan çıxandan sonra sizin dediyiniz kimi də bir addımlar insan atır və addım atarkən bir problemlərlə üzləşir. Siz demiş, yenə də beyin o problemləri həll etməlidir. Amma halbuki bu işin müsbət tərəfləri var. Təəssüf ki, beynimiz onu görməyə meylli deyil. Artıq coachların işi odur ki, həmin müsbət tərəfləri göstərsin. Burada paradoksal bir hal da var ki, əslində bəzən olur ki, məsələn, koçluqda belə bir anlayış var bizim hər zaman dediyimiz ki, sən bir insana nə qədər çox kömək etməmək istəyirsənsə, yəni o qədər daha çox kömək etmiş olursan. Yəni bu bir paradoksdur baxdığın zaman ki, əslində kömək etmək istəyəndə kömək etmiş olursan. Amma beynin də yanaşmasında burada belə bir paradoks var. Yəni insan bədəninin ən belə default halı faktiki olaraq ölüm halıdır. Ki, yəni heç nə eləmir, heç bir hərəkət yoxdur. Bədən tam dayanmış olur, sistem dayanmış olur da, çökmüş olur bir növ. Və bir növ o haldan qaçaraq o hala doğru sürüklənmiş olur insan beyni. O bayaq dediyimiz qatar misalına geri qayıtsaq. Amma hərəkətə başlayanda da əksinə maneələr yaradır ki, qoy hərəkət eləməsin. Qoy hansısa bir davranışda eləməsin. Çünki davranış eləsə qorxular yaranır, problemlər yaranacaq, çətinliklər yaranacaq. Məsələn, mağarasından çıxsa vəhşi heyvanlarla rast gələ bilər. O şablon var da, belə deyək. İnsan beynində bir yerlərdə qalmış tarixi bir şablon var. Yəni mağaradan çıxsan, sən təhlükələrlə rastlaşacaqsan, ona görə yaxşısı budur, çıxma. Amma sən o mağaradan çıxanda əldə etdiyin o dəyərləri, o önəmli, bəlkə də yeni bir şeylər görəcəksən, yeni bir şeyləri özündə kəşf edəcəksən və onun motivasiyası ilə insan hərəkət etmiş olur. Bu Jim Carrey'nin çox yaxşı bir çıxışı var. Orada belə bir ifadə, bir fikir bildirmişdi ki, insan iki duyğu ilə hərəkət edə bilir. Ya qorxu ilə hərəkət edir, ya da ki, sevgi ilə hərəkət edir. Yəni sən qorxu ilə hərəkət edəndə bir növ o maneələr sahəsinə daxil olmuş olursan. Qorxular, onları aşırsan və belə-belə irəliləyirsən. Koçluqla olan hərəkət daha çox sevgi ilə olan hərəkətdir. Yəni biz bir növ orada vizual obraz yaradırıq insanın düşüncəsində. Nə ona xoşdur, nə ona rahatdır, onu aşkar edirik və insan ona olan sevgi, ona olan istəklə davranış etmiş olur və o davranış əslində daha sürətli və daha ekoloji bir davranışdır. Bayaqdan beynimdə bir sual düşünürəm. Deməli, o siqaretini buraxan taksi sürücüsü ki var idi, onun siqareti buraxmaq kimi bir istəyi yox idi. Amma bir anda onu dəyər formalaşdı deyə tərk etdi. Bunun səbəbi belə anlayıram ki, bir növ qızının həmin o emosional bağlantısı ki var, onu incitmək qorxusu ola bilərmi? Yoxsa nə idi onda? Necə proses baş verdi? Axı onda istək yox idi öncədən. Bəli. Orada əslində bir miqdarda itirmə qorxusu, yəni bu imkanı itirmə qorxusu da var idi. Digər tərəfdən də o sevgi bağı da var da. Məsələn, o sevgi bağı da onu əldə etmək. Yəni digər tərəfdən məsələn o qızını qucaqlamaq və qızının onu qucaqlaması istəyi də vardı ki, onlar bir növ bir-biri ilə bir balaca belə bir mübarizə sanki apardılar və bu istək daha çox insanı da motivasiya edir. Çünki insan qorxu ilə hərəkət edəndə geri qayıtmalar çox olur. Yəni misal üçün sən qorxaraq bir şeyləri edirsənsə, məsələn o insanların belə bir anlayış var, koçluqda bizim də öyrətdiyimiz anlayışdır. Bu meta proqramlardır. Yəni insanın iki meta proqramı var. Bu bir növ iki kənar nöqtələridir də, bir də balans var təbii ki bunlar arasında.
bir metaproqram rus dilində bu OTK adlanır. Yəni nəyəsə doğru və yaxud da nədənsə qaçmaq kimi məsələsidir. Elə insanlar var ki, onları nəyəsə doğru irəliləmək daha çox motivasiya edir. Ki onlar o obrazı yaradanda, vizual obrazı yaradanda ona doğru irəliləyəndə daha çox motivasiya olurlar. Bir elə insanlar da var ki, nədənsə qaçma, məsələn, bunun olmasını istəmirəm, ona görə bu gedirəm, bu hərəkəti edirəm, bu davranışı edirəm kimi bir duyğu yaranır. Amma iş orasındadır ki, nədənsə qorxu mexanizmi geri qayıtmalar çox olur. Yəni bir yol gedirsən, 5 metr gedirsən, 2 metr qayıdırsan. Təzədən 5 metr gedirsən, yenə 2 metr qayıdırsan və nəticədə uzun bir yolculuğa çevrilir. Amma nəyəsə doğru mexanizmində orada motivasiya daha çox olur, resurs daha çox olur, imkanlar daha çox olur. Yəni də pozitiv bir ab-havada olur da bu proses. İstərsəməz qorxuda bir neqativ var. Pozitiv olanda istərsəməz bunun da müsbət tərəfləri olur. Amma bu iki sahənin ikisini də, məsələn, koçluqda bizim etdiyimiz odur ki, bu iki sahənin ikisini də biz araşdırmağa çalışırıq. Sən nədən uzaqlaşırsan, nəyi dəyişmək istəyirsən, nəyin fərqli olmasını istəyirsən və necə olmasını istəyirsən kimi suallar verərək, yəni buranı da araşdırırıq ki, o ikinin simbiozu, onun balansı daha güclü bir resurs və daha güclü bir nəticə vermiş olur. Biz bəzən öz qorxularımızla daxilimizdə bir mübarizə aparırıq, amma bəzən də kənar şəxslərlə münasibətdə müəyyən bir mövzular olur. Bura işçi müdir, nə bilim, ər-arvad, bacı-qardaş və yaxud hər hansı dost münasibətlərində biz bu məsələləri eyni zamanda nəzərə almalıyıq. Yəni tutaq ki, bizim dəyişdirmək istədiyimiz deyəcəm, amma bu da yanlış ifadə edə bilirəm. İnsanları dəyişdirmək istəməməliyik, amma digər tərəfdən də bəzən hansı addımları atmağa məcbur oluruq. Düşünürəm ki, orada da düzgün motivasiya sistemi yaratmalıyıq və bu dediyiniz məsələləri də orada nəzərə almalıyıq ki, motivasiyanın həm dediyiniz kimi də hər iki tərəfi olmalıdır. Necə görürsünüz, bu münasibətlərdə daha çox motivasiyanı necə yaratmalıyıq? İstək üzərinəmi, yoxsa müəyyən şərtlər qoyub cəza sistemi üzərlərinəmi? Çox yaxşı sualdır. Burada ümumiyyətlə 3 sahə var. Məsələn, belə dairələr olaraq baxsaq, var birinci dairə. Birinci dairə bizim təsir edə bildiyimiz və nəzarət edə bildiyimiz şeylər o dairədə var. Məsələn, bizim fikirlərimiz, düşüncələrimiz, yanaşmalarımız, bunlar hamısı bizim nəzarətimizdə olan mexanizmlərdir. Var ikinci dairə. İkinci dairə biz təsir edə bilirik, amma nəzarət edə bilmirik. Yəni biz öz fikrimizlə, öz düşüncəmizlə, öz yanaşmamızla ona, məsələn, kimsə əgər yaxın bir insandırsa, dostumuzdursa, yoldaşımızdırsa və yaxud da valideynimizdirsə, onun fikirlərinə təsir edə bilərik. Amma onun nə düşünəcəyi, necə fikirləşəcəyi, hansı addımlar atacağı biz onu nəzarət edə bilmərik. O onun nəzarətindədir. Üçüncü dairəmiz də var bizim. Nə təsir edə bilirik, nə də ki kontrol edə bilirik. Bu məsələlər var da bizim ətrafımızda. Birinci dairəyə nə aiddir? Məsələn, kimsə nəsə deyir, bir fikir bildirir. O fikri bildirməsinə o ikinci dairədədir. Çünki o adam, hər hansı bir şəxs, bizdən kənarda olan bir şəxs, ikinci dairədə olan, bizim o ata, ana, qardaş, bacı, yoldaş filan, kim nə varsa ətrafımızda, iş yoldaşı, rəhbər, əməkdaşlar, bunlar hamısı ikinci dairədədir. Biz onlara təsir edə bilərik, amma kontrol edə bilmərik. Bir də var birinci dairə. Birinci dairədə isə bizə aid olan məsələlər var. Yəni, onun dediyi bir ifadə ola bilər. Amma o ifadəyə olan sənin reaksiyan, o sənin birinci dairədə olan bir məsələdir. O sənin kontrolundadır. Ona görə sən orada özünə sual verirsən ki, okey, bu belə düşünür. Bəs mən nə düşünürəm bununla bağlı? Mənim fikrim necədir? Mənim yanaşmam, mənim mövqeyim nədir? Çünki o mənim nəzarətimdə olan bir şey. Mənim reaksiyam, mənim nəzarətimdə olan, mənim təsir edə bildiyim bir məsələdir. Bir hadisə baş verir. O hadisə sənə xoş olmayan bir hadisədir. O hadisənin baş verməsini sən nəzarət edə bilməzsən. O çünki kənarda olan bir hadisədir, səndən asılı deyil. Və yaxud da səndən az təsir edə bilərsən, ancaq necə irəliləyəcəyini, hansı bir formada dəyişəcəyini sən nəzarət edə bilmirsən.
Amma o hadisə ilə bağlı mən necə fikirləşirəm? Yaranmış bir düşüncəm var, yaranmış bir reaksiyam, bir duyğum var. O duyğunun mən necə olmasını istəyirəm, necə yaşamaq istəyirəm. O mənim nəzarətimdədir, mənim kontrolumdadır. Yəni öz reaksiyalarımız, öz düşüncələrimiz, öz fikirlərimiz birinci dairədədir. Başqalarının reaksiyaları, başqalarının fikirləri, başqalarının düşüncələri ikinci dairədədir. Biz ona nəzarət edə bilmirik. Tamam fərqli, məsələn, deyək ki, bu dünyanın müxtəlif yerlərində indi müharibələr baş verir, problemlər yaşanır, çətinliklər var. Elə insanlar var ki, ümumiyyətlə üçüncü dairədə yaşayırlar. Məsələn, mən elə insanlar bəzən rastlaşıram, deyir ki, bu müharibə də qurtarmadı, bu faciə və s. Belə şeylərdən danışır ki, və mən sual verəndə ki, onu sən nəzarət edə bilirsənmi? Təsir etmə gücün varmı? Dayandıra bilərsənmi məsələn o müharibəni və yaxud o hadisəni dəyişə bilərsənmi? Deyir, yox, dəyişə bilmərəm. Bəs ona təsir etmə gücün varmı? Sənin nəzarətindədirmi? Yox, mənim nəzarətimdə də deyil, təsir də edə bilmərəm. Bəs o zaman ona niyə zaman sərf edirsən? Niyə o barədə düşünürsən? O sənə həyatının bir hissəsi olmağa nə dərəcədə vacibdir sənin üçün? Sənin bu məsələyə olan münasibətin nədir? Necədir? Və o nə dərəcədə sənin həyat hədəflərinə, məqsədlərinə xidmət edir? Əgər xidmət etmirsə, onun barədə ona enerji sərf etmək, ona düşüncə sərf etmək nə lazımdır? Kimi? Yəni bu dairələri belirləyəndə bizim hansı vaxtda, hansı yerdə olmağımızı aşkar edəndə bizim münasibətlərimiz də avtomatik olaraq dəyişmiş olur. Üçüncü dairəni ümumiyyətlə kənara qoysaq, burada sadəcə biz dua edə bilərik, məsələn, özümüzü pozitiv tuta bilərik. Amma digər dairələrlə bağlı mənim anladığım budur ki, biz ümumiyyətlə kənarda olan məsələlərə belə deyim, sadəcə reaksiyamızı formalaşdıra bilərik və əslində bu reaksiyamız da nə qədər düzgün olarsa, bizim elə həyat şəraitimiz, həyat şərtlərimiz də daha düzgün olacaq, yaxşılaşacaq. Orada kommunikasiyanın iki tərəfi var da. Məsələn, deyək ki, bir şəxs var. O şəxsin bir davranışı, bir ifadəsi, bir sözü, nəyisə bir şeyləri var və burada sən varsan. Və bu sənin arxasında da sənin düşüncə, yanaşmaların, qorxuların, problemlərin, təcrübən və s. bu mexanizmlər var. Bu insanın reaksiyası yarananda biri var, sən bundan ona doğru gelirsən və ondan da sənə doğru bir yanaşma olanda burada bir konflikt yaranır. Qarşılıqlı bir konflikt. Amma bir də var ki, sən oradan arxaya doğru gedirsən. Bir hadisə yaranır və sənin bir reaksiyan, əsəbləşirsən, stres keçirsən. Niyə bu belə oldu? Niyə bu sözü dedi? Niyə belə bir münasibət göstərir deyə bir məsələ yaranır. Sən niyə mənə bunu edirsən demək əvəzinə mənim bu reaksiyam hardan yarandı? Hansı təcrübədən, hansı düşün, hansı duyğularıma toxundu? Bu duyğular harda formalaşıb? Hardan yaranıb? Mən onları necə həll edə bilərəm? Fərqli reaksiya versəm, necə bir reaksiya olar? Çünki beyin belə bir mexanizmdir ki, bir təhlükə anında beyin o təhlükəyə fokuslanır, yəni qarşı tərəfə. Yəni məsələn bu instinktiv bir mexanizmdir. Məsələn deyək ki, qədim zamanlarda insan gözünün qarşısında pələng görürsə, bu fikirləşə bilməz ki, mən bu pələngə necə rast gəldim həyatımda kimi bir düşüncələrə qapılmağa onun vaxtı yox idi. Ona görə beyin mexanizmi belə oluşturub ki, bir təhlükə yarandığı zaman, başqa şəxsin bir reaksiyası yarananda beyin dərhal ona fokuslanır ki, bu niyə belə dedi bu insan kimi bir mexanizm yaranır. Ancaq o dayananda durandır. Çünki biz indi o pələng şir təhlükəsi ilə rastlaşmırıq da həyatımızda. Hansısa bir dostumuzun, atamızın, anamızın, hər hansı bir bizə vacib olan şəxsin o bizə öldürməyəcək, yəni o anda. Ancaq onun reaksiyası bizə təsir edir. Bizim indi dayanıb araşdırmaq vaxtımız var. Yəni əvvəlki dövrlərdən fərqli olaraq bizim dayanıb araşdırmağa vaxtımız var. Ona görə biz dururuq, dayanırıq və arxaya doğru gedirik ki, bu hansı reaksiyanı yaratdı? Bu reaksiya nəyin əsasında yarandı? Niyə belə bir reaksiya yarandı? Bunu mən necə dəyişmək istəyirəm? Bu nə dərəcədə mənim məqsədlərimə xidmət edir? Həmin gün planlarım var, işlərim var, amma beynində onu davamlı olaraq döndürürsən o hadisəni. Nə dərəcədə mənim məqsədimə xidmət edir? Və məqsədimə xidmət etmək üçün mən o düşüncəni, o reaksiyanı necə dəyişə bilərəm? Çünki o mənim birinci dairəmdədir. Yəni anladığım qədər biz dərhal reaksiya verməyə əvəzinə geri dönüb öz təcrübəmizə və bilgilərimizə əsaslanıb, düşünüb daha sonra reaksiya verməliyik. Bu oldu birbaşa reaksiya ilə bağlı məsələ. Bəs ümumən
məsələn bu davranış davamlı olaraq təkrarlanır və mən bu davranışı qarşı tərəfdən artıq istəmirəm görmək, belə deyim də. Bu halda nə etməli? Yəni biz təcrübəmizə əsaslandıq, düşündük, anladıq ki, biz hardasa reaksiya veririk, tamam, doğru reaksiya veririk, amma qarşı tərəfin bu məsələnin artıq son deməsinin vaxtıdır və sadəcə olaraq ona bildirməklə bu məsələ sonlanmır. Demək, o sonlanmayacaq da. Nəyə görə? Çünki əgər bu hadisə davamlı olaraq təkrarlanırsa, demək ki, sən onun araşdırmasına yetərincə vaxt sərf etməmisən. Çünki o daxilində onun yaranma səbəblərini araşdırıb, aydınlaşdırsan və qəbul etsən, öz daxilindəki işi görsən, o çalışmanı eləsən, o hadisə yaranmayacaq. Çünki belə deyək də, bizim yaxın insanlar, özəlliklə də məsələn birinci dərəcəli yaxınlıq olan insanlar bizim üçün önəmli ruhlardır. Və o ruhlar bizə əslində ziyan etmək üçün onu etmirlər. O ruhlar bizim daxilimizdə bəzi məqamlar var ki, bizə mane olan. Ancaq fərqində olmadığımız məsələlər var ki, onları həll etməyə bizə kömək edirlər, dəstək olmağa çalışırlar. Bizə, belə deyək də, o şəraiti yaradır. Davamlı olaraq o hadisəni sənin o sahənə gətirir o şəxs. Və sən o şəxsi günahlandırmaq mövqeyindən, yəni belə deyək, hücum mövqeyindən dayanıb geriyə doğru bir analiz mövqeyinə keçsən ki, bu söhbət, bu məsələ niyə davamlı olaraq mənim həyatıma gəlir? Hansı məsələni tetikləyir bu mövzu məndə? O məsələ nə duyğusu yaranır? Çox yaxşı bir çalışma var, format A adlanır. Peter Stephen'in yaratdığı bir mexanizmdir. Belə çalışır ki, sən bədəninə baxırsan. Çünki o bir emosiya yaradırsa, duyğu yaradırsa, o emosiya sənin bədəndə yaşayır. Və sən özün-özünə sual verirsən ki, o hadisə yarananda sən nə hiss edirsən? O duyğunu bədənin hansı hissəsində yaşayırsan? Onun yerini bəlirləyirsən. Sonra onu bədənindən çıxardırsan həmin yerdən. Qoyursan gözünün qarşısına. Onun forması nədir? Onun rəngi nədir? O nəyə bənzəyir? O sənə bir məsləhət versə, yol göstər, sanki ondan söhbət edirsən. O sənə bunun səbəblərini araşdırır ki, bax, İbrahim, bunları özündə dəyişmən lazımdır. Kimi bir ifadələrlə nəsə bir şeylər deyir sənə. Və onlara başlayırsan qulaq asmağa ki, nə deyir sənə, nəyi dəyişmən lazımdır. Və onunla başlayırsan bir söhbət edib bir anlama mövqeyinə gəlib çıxırsan. Və anlama mövqeyinə çatanda artıq o proses dayanır avtomatik. Çünki onun artıq mənası yoxdur. Sən başa düşdün, sən anladın. Anladığına görə onun təkrarlanmasına ehtiyac yoxdur. Artıq o özü avtomatik yoxa çıxır. Bu bütün məsələlərdə məsələn fərqli deyək ki, iş mühitindədirsə, səni narahat edən bir məsələ varsa, o məni narahat edir əvəzinə araşdırmaya keçib, araşdırıb, həll edib, yoluna qoyduğun zaman görürsən ki, o adam işdən çıxdı, getdi ümumiyyətlə, yoxa çıxdı sənin sahəndən. Və yaxud da o adam artıq sənə bunu heç demədi. Ya işi başı qarışdı, nəsə bir şey olur ki, görürsən ki, 10 gün, 20 gün, 1 il, 5 il bu adam onu davamlı olaraq deməyə ehtiyac yoxdur. Çünki anlaşılıb artıq. O məsələ buradadır. Aydındır. Aydın olmaq bir məsələ, amma tam bununla razılaşmaq ikinci məsələdir və mən istəmirəm ki, mövzunu adlayaq keçək. Düşünürəm ki, sizin bilgiləriniz kifayət qədər çoxdur ki, bu mövzuları bir qədər dərinə gedək. Baxın, gəlin təsəvvürümüzə gətirək ki, şükür Allah, indi bizdə birinci dərəcəli, ikinci dərəcəli, üçüncü dərəcəli heç bir yaxında, qohumda bu məsələ yoxdur. O baxımdan daha rahat danışa bilərəm ki, bir adam alkoqolli içkilərdən istifadə edir və o bunun yanlışını da hiss eləmir. Bir var deyir, mənim pis vərdişimdir, tərk etmək istəyirəm, amma bir də var ki, o bunun fərqində deyil. Sizin dediyinizdən bu anlaşılır ki, biz özümüz üçün bu məsələni həll edib, öz daxilimizdə həll etsək, o özü bu məsələdən yavaş-yavaş artıq qurtulacaq. Bəli, onun araşdırması lazımdır ki, yəni o da müvafiq mütəxəssisləri var da, hər bir sahənin asılılıqlarla çalışan məsələn psixoloqları var, psixoloqlara aid olan bir məsələdir. Yəni asılılıqlarla çalışdığı zaman psixoloq onun üçün suallar verərək onun anlamasına şərait yaradır ki, sən bunu etdiyin zaman nəyi özündə kompensasiya edirsən, nəyi bağlamağa çalışırsan, hansı bəlkə nədən qaçırsan. Hətta yəni bəzən
məsələn koçluqda da var radikal suallar vermək kimi. Məsəl üçün nədən qaçırsan? Nəyi həll etmək istəyirsən? Nəyi görmək istəmirsən? Özünü necə görmək istəmirsən? Kimi bir məsələ var ki, o qaçış mövqeyində. Məsələn, istənilən asılılıq bu qaçışdır. Bəzi hallarda məsuliyyətdən, bəzi hallarda hansısa bir nəticələrdən, hansılardan ki, bir qorxular var. Ona görə onun əks tərəfini araşdır. Məsələn, biz koçluqda daha çox əks tərəfini araşdırmağa çalışırıq. Çünki əks tərəfini araşdıranda o bir növ digər məsələləri də həll etmiş olur. Sənan bəy, perfeksionizm və işləri ertələmə mövzuları da kifayət qədər cəmiyyətimizdə, insanlarda problemlər gətirib çıxardır və günümüzün ən belə deyim istifadə olunan reklam satış kanallarından biri də Instagramdır və Instagramda insanlar öz xidmət və məhsullarını önə çıxartmalıdırlar, öz brendinqlərini inkişaf etdirməlidirlər. Bu haqqda bilgilər çoxdur. İnsanlar bunu bilirlər və istəkləri də var. Amma görürük ki, nə çox istəyənlər, nə az əməl edənlər, nə çox səhifələr, nə az orada düzgün paylaşım edənlər və bir qədər maraqlananda nə baş verir? Görürük ki, insan istəyi var, bilir ki, brendinqin ona geri dönüşü çox olacaq, amma gəlib artıq əməl etmə mövzusuna çıxanda ilk addımı atır, bəzən görürük səhifələrdə bir qədər uğurlar da hətta qazanır, amma görürsən davamı gəlmir, bir növ bloklama baş verir. Nə baş verir və bunu necə həll edə bilərik? Və bizim eyni zamanda bu mövzu ilə bağlı qarşıda bir tədbirimiz də var. Adı Instaforum adlanır. Instagramla bağlı müxtəlif mövzular orada əhatə olunacaq ki, düşünürəm ən vacib məsələlərdən də biri elə indi danışacağımız bir mövzudur ki, nəyə görə sosial şəbəkələrdə hər hansı bir hədəf qoyuruq, amma addım atanda ləngimələr, ertələmələr baş verir. Əslində biraz öncə qeyd etdiyimiz metafor buna da aiddir. Yəni insanın diqqəti bir şeyə fokuslananda, dünənləri elə bu mövzu ilə bağlı bir coachimizlə bir təcrübəmiz olmuşdu koçluq seansında. İnsan mükəmməlliyi istədiyinə görə deyir, məsələn, videonu çəkirəm, baxıram, bu xoşuma gəlmədi, silirəm, təzədən yenə çəkirəm, yenə xoşuma gəlmədi, silirəm. İnsanın diqqəti həmin o fincandakı suda olanda o gözəllikləri görə bilmir, digər elementləri görə bilmir, vacib olan məqamları görə bilmir. O ki, fokusunu sən oradan yayındırırsan, yəni burada hədəf mükəmməllik deyil. Mən bu paylaşımı nə üçün edirəm? Mükəmməl olmaq üçün edirəm, yoxsa hər hansı bir başqa hədəflərim var? Öz düşüncələrimi, öz fikirlərimi, öz yanaşmalarımı paylaşmaq üçünmü edirəm? Yəni o hədəfi, fokusları dəyişəndə avtomatik addımlar da formalaşmış olur. Adam anlayır ki, ola bilər mən nə vaxtsa mükəmməlliyə doğru gedə bilərəm. 3 il sonra, 1 il sonra, 5 ay sonra ola bilər bu. Amma bu günləri mənim məqsədim mükəmməl bir video paylaşmaq deyil. Mənim məqsədim paylaşım etmək, düşüncələrimi paylaşmaq. Bu fokuslar dəyişəndə avtomatik addımlar formalaşmağa başlayır. Əslində koçluqda bizim elədiyimiz də budur. Ona görə əslində yeni bir anlayış gətirmək istəyirəm. Bu forumda da bu mövzuda bir çıxış olacaq. Instagram koçluğu. Bu yeni bir yanaşma, bəli, aktual bir yanaşmadır. Düşünürəm ki, bizim dinləyicilər də gələ bilərlər, iştirak edə bilərlər, daha çox maraq göstərə bilərlər ki, insanlar, o mütəxəssislər Instagram koçluğu, yəni koçluğu öyrənib onu Instagram sayəsində necə tətbiq edə bilər. Yəni bu cür problemləri olan insanlarla çalışmaq mümkündür. Onlara doğru suallar verərək, doğru vizyon, fokusları dəyişərək çox gözəl bir çalışma etmək olar. Bunun yolları, bunun mexanizmlərini inşallah Instagram və Instaforumda geniş şəkildə izah edəcək. İnşallah sözünüzə qüvvət və yaxud dediyiniz məsələ ilə bağlı mən mükəmməl bir video paylaşmaq istəmirəm. Mən fikirlərimi çatdırmaq istəyirəm. Bizim milyonu ötən, hətta 2 milyonu ötən baxışlarımız olub Instagram səhifəsində və bunların çəkiliş prosesində biz həyata keçirmişik. Görürük ki, insan bir dəfədən bir mövzunu danışır. Hətta olub ki, bir videoda
danışır, daha sonra bir baxır mən tərəfə, daha sonra davam edir və biz bunu bu formada vermişik. Və insanlara əslində qaldı səmimiyyət lazımdır. Tək belə oturub, ancaq kameraya baxıb, öncədən hazırlaşıb çıxışlar yox. Səmimi çıxışlar insanlar üçün daha maraqlıdır. Və o çıxışlar, o videolar daha yaxşı işləyiblər, daha yaxşı hədəflərinə çatıblar. O baxımdan çox düz vurguladınız ki, mənə mükəmməl bir görüntü yaratmaq yox, mənə fikirlərimi çatdırmaq lazımdır. Nə qədər səmimi olarsa bir o qədər yaxşıdır. Və dediyiniz məsələ, insanlar gələ bilərlər, iştirak edə bilərlər, yox. Bunu necə daha əmin formada insanların şüuraltısına ötürə bilərik? İnsanlar gəlsinlər, iştirak eləsinlər və nə əldə edəcəklər? Ən vacib dəyər ondan ibarət olacaq ki, gözəl insanlarla bir mühitdə olacaqlar, faydalı məlumatlar əldə etmiş olacaqlar və çox maraqlı bir məqam var ki, insan əgər məsələn bugün bizim dinləyən şəxslər var, bizim dinləyicilər var ki, əgər daxilinizdə bir qığılcım yaranırsa ki, mən burada olmalıyam deyə, mən buradan bir faydalı bir şeylər eşidəcəyəm deyə bir qığılcım yaranırsa, demək ki, o bir istəkdir. O istəyi reallaşdırmaq üçün hərəkətə keçmək lazımdır, gəlmək lazımdır, iştirak etmək lazımdır ki, o dəyəri əldə edə biləsən. Ona görə hər kəsi dəvət edirik. Minnətdaram, təşəkkür edirəm. Çox maraqlı söhbətimiz oldu. İzləyicilərə təşəkkür edirəm bizi izlədiyiniz üçün. Növbəti buraxılışlarda görüşərik.